Salam. Real İntervi efirədədim. Son günlər Azərbaycan kinosu ilə bağlı çox əlamətdar və çox vacib bir xəbər aldıq. Belə ki, Bakı Media Mərkəzinin istehsalı olan sonuncu qısa metrajlı sənədli filmi dünyanın ən məşhur festivallarından biri olan Rotterdam Beynəlxalq Film Festivalına dəvət alıb və festivalın əsas müsabiqəsində yarışacaq. Qeyd edək ki, Festival bu ilin iyun ayının 2-dən 6-sına qədər keçiriləcək. Və elə biz bu gündə sonuncudan danışacağıq. Filmin rejisyoru və ssenari müəlliflərindən biri Fariz Əhmədov Riyavan Televiziyasının qonağıdır. Fariz mənim hər vaxtınız xeyr olsun. Hər vaxtınız xeyr. Əvvəla sonuncu filminin e, yaranması barədə gəlin bir qədər danışaq. Necə oldu ki, belə bir film yarandı, belə bir filmi çəkməyə qərar verdiniz və niyə məhz sonuncu? Adı da biraz belə ə, maraqlıdır. 2010-cu il idi. Təsadüfən mən bu ada haqqında eşitdim. Ümumiyyətlə Hı -hı. istəyirəm tamaşaçılarımıza da informasiya verim ki, ə, film Kürdül adasında çəkilib. Ə, bu Xəzər dənizində yerləşən ən böyük adalardan biridir. Ə, və 81-ci ilə qədər bu adada həyat qaynayıb qarışıb. Bura hətta ada yox, yarımada olub 81-ci ilə qədər və 80-ci illərin əvvəllərində Xəzər dənizində suyun qalxması nəticəsində ada çevrilir, yarmada çevrilir adaya. Və burada yaşayan minlərlə insanın əksəriyyətini köçürürlər. Neftçalı rayonu arasında bir qəsəbə salırlar və insanları köçürürlər ora. Və 2010-cu ildə mən eşitdim ki, burada ona yaxın insan yaşayır. Və ilk olaraq adaya gələndə dərhal həyərlənməyə bilmirdim, çünki ə adanın işıq, qaz, yəni bütöv o müasir bu kommunikasiyalardan uzaq olan bir yerdə 4-5 ailə yaşayırdı. Əlbəttə ki, ailə üzvləri yaşlılar idi və bunlarla ilkin söhbət olanda, bilərdən soruşanda ki, sizə siz niyə sahildə böyük torpağa köçmürsüz? Onlar dedi ki, biz artıq burada doğulmuşuq və bu torpaqdan ayrılıb getmək istəmirik. Əksən tamsının övladları var idi, hamsının övladlarının həm şəhərdə, həm Əfsanədə evləri var idi. Amma ə, ə, bu adamlara burada yaşamaq xoş idi, bu torpaqdan ayrılmaq istəmirdilər və mən elə həmen qərarə gəldim ki, ə, bura ilə bağlı bir film eləyək. Və 2011-ci ildə biz Əryanada adında bir film elədik və onu da bildirim ki, Xəzər dənizi bu adanı yuyur və adə getdiksən balazalaşır. Hə, deməli Əryan ada filmi əslində elə bu filmin mantiqi başlanğıcı demək və olardı da. Aha. Və onda elə rəhmətli Vitaliy ilə də tanış olduq, onda anası da sağ idi və bir neçə daha əlavə ailələr var idi ki, biz bu filmdən sonra bir-bir eşidirdik ki, bu insanlar rəhmətə gedir və onlar dəfn olur və adada getdiksən adamlar azalırdı. Və hardasa 19-cu ildə artıq Vitaliyin adada tam tək qaldığını əşidirdik və ümumiyyətlə ünsiyyətimiz var idi. Bayramlarda zəng edirdik, imkan olduqda bir tarixlə, rəhmətli ilə ünsiyyətdə olurduq. Və bu xəbəri eşidəndə əlbəttə bu ı, bir qədər də kədərli idi, çünki tənha ada və adada yaşayan yeganə sakin. Ə, və biz bunu Bakı Media Mərkəzinin direktoru Osman Əliyevə təqdim eləyəndə o, o bildirdi ki, istisaha başlamaq lazımdır. Ə, və artıq dokumentasiya işlərinin adı dolub növbəti dəfə Vitali ilə görüşdük. Fikrimizi ona çatdırdıq və əlbəttə ki, Vitali artıq qocalmışdı, ələdən düşmüşdü. Hər hansı birinci filmdə biz onu çəkmək üçün ə, tuta bilmirdik də. Yəni adamın günü çox səngin idi. Səhrbalıqla məşğul olurdu, heyvanlarla məşğul olurdu və sair. Və əlbəttə ki, 20-ci ilin yanvar ayında, həmin yeni ildən sonra media mərkəzi, salaməstudiyası və mədəniyyət nazirliyinin dəstəyi ilə biz filmin çəkilişi üçün yığğan bir komanda ilə adaya gəldik və o soyuq qış günlərində bu filmin istehsalına başladıq və elə 20-ci ilin sonuna yaxında filmin bütün istehsal prosesini bitirdik. Əlbəttə ki, festivallara göndərirdik. Aprelin 10-15-i filmin Rotterdam film festivalının səs proqramına düşmə xəbərini aldıq. Bu da əlbəttə ki, bir müəllif olaraq ə, bizi sevindirməyə bilməz ki, ə, ən azından əziyyətimiz yerdə qalmayib, bunu xarici tamaşaçılar görəcək. Əlbəttə ki, pandemiyayla əlaqədar olaraq beynəlxalq festivalların özündə də artıq problemlər yaranıb. Bir çox hallarda oflaynla onlayna keçir proqramlar və bu Rotterdam festivalının da onlayn rejimində olacağı artıq ə, yəni Belə desək, yəqin ki, onlayn rejimində festival bu işinə davam edəcək. Mənim bu məqamda istərdim ki, tamaşaçılarımıza məlumat verim ki, Rotterdam festivalı dünyanın ə, belə deyək ki, yaş baxımından ən ə, yaşlı festivallarından biri hesab olunur. Yəni artıq festivalın gələn il 50 yaş tamam olacaq və festivalda da əsas məqsəd sırf ə, öz ideyaları ilə fərqlənən ə, filmlərin önə çəkilməsidir. Yəni kommersiya yox, qeyri-kommersiya filmlərinin önə çəkilməsi də yerə gəlmişkən, doğrudan da bax elə festival haqqında da bu ə, qısa ə, ifadə etdim fikirlər ondan xəbər verir ki, həqiqətən də ə, film belə deyək, Azərbaycanın bu festivalda təqdim olunması, ə, təmsil olunması çox böyük bir uğurdur. E, i̇ndi də gəlin danışaq ə, bax bu filmin istehsalat prosesindən ki, yəni bax o adada necə çəkilişlər aparıldı. Ümumiyyətlə infrastrukturun olmadığı bir yerdə çəkiliş aparmaq istehsalat baxımından çox çətin də aydın məsələdir. E, Amma o prosesdən istərdik bir qədər danışaq Fariz məm. Yəni ə, tutaq ki, soyuq qış günlərində getdik. Bax o ə, personajın, yəni sizin qəhrəmanınızın özünü elədir ki, hər şey burada təbii təbiiyyəsiz, müşahidə manerası əsasında işləmisiz. Amma istehsal prosesinin o təfərrüatını, yadda qalan məqamlarını bölüşərdiniz bəlkə. Əlbəttə kimi ə, ilk səfərimiz, yəni artıq belə deyək də, ə, çəkilişə qərar verilmişdi və ə, Prodüserlər belə qərarə gəlmişdilər ki, qəhrəmanla ə, tanış olaq, onun foto-video ilkin çəkilişlərini Hı -hı. edək və heyətin ə, həm ə, yerləşdirilməsi, həm logistika məsələlərini həll edək və 2019-cu ilin noyabr ayında biz adaya gəldik. Ə, mən adada olduğum üçün ümumiyyətlə bu adam mənim üçün əzizdir və adada olduğum üçün özümü evdəki kimi hiss edirdim, amma adada ilk dəfə olanlar var idi və bizim ilk dəfə biz ssenarimiz olan Esmirə Əyüb də bizlə getmişdi. Xətt prodüserimiz Nəzrin Qaraçayeva bizlə getmişdi və operator qrupları qrupu bizi müşayiət eləyirdi. Əlbəttə biz adaya çıxanda ilkin olaraq ə, bunlarda bir şok var idi. Çünki ə, belə deyək, buranın təbiəti o qədər möhtəşəmdir ki, o qədər insan əli dəymiyiib ki. Bəli. Ə, insanlar ilk növbədə təəccüblənirdilər ki, hara düşüblər. Amma getdikcə burda yaşayıb işləməyə şəraitin olmadığını gördükdə, bu da insanlar üçün, yəni yaradıcı qrup üçün müəyyən bir problemlər yaradı, yaşadırdı. Əlbəttə ki, mən ilk növbədə öz prodüserləрыма təşəkkürümü bildirirəm ki, onlar bizə orada elə bir şərait yaratdılar ki, biz çox rahat şəkildə işlədik. İstər logistika baxımından, yəni adı ya vertolyot aparıb, vertolyot gətirirdi ərzaq təminatı, Hı -hı istilik, yəni bir zon deyə bilərəm ki, noyabr ayında, yəni yaxud yanvar ayında bu adada yaşamalıq özü çox çətindir, çünki bildiyiniz kimi dənizin ortasındadır və 24 saat külək sizi vurur. Və də bütün bunlara baxmayaraq bir çox rahat şəkildə, yəni ə, elə bir ki, elə Bakıda evimizin içində işləyən şəkildir bir şey. 300 kilometr onlar təxminən Bakıdan Ə, Neftçaladan dənizinə 18 kilometrdir. Neftçalar rayonu ərazisində ada görsənmir, amma Lənkəran ərazisindən adanın ümumi planını seyr etmək olur, əgər hava açıq olduqda. Ümumiyyətlə adanın ölçüsü səfərləmirəmisə 15 kilometrin eninə, 18 kilometr uzunluqdadır və adanın möhtəşəmliyi həm də ondan ibarətdir ki, burada vəhşi heyvanlar olmadığı üçün, yəni ev heyvanlarının saxlanılması üçün çox münasibdir. Yəni insanların inancları var idi, təsəvvürə gətirən ki, bu inanqlər hətta tövləssiz şəraitdə ancaq sularını versəzs, bəs edilir. Və filmdə də bayaq kadrlar da kadrlarda yəqin ki, gördü tamaşaçılar, vəhşiatlar var. Bəli. Hansılar ki, bunlar ə, dəniz suyunu içirlər, hansılar ki, ə, yəni ə, bu atlara bir çox hallarda heç yaxınlaşmaq mümkün deyil, çünki bu atlar əvvəl Sovet dövründə orada acılıq qalxocuları olub. Mən belə başa düşürəm ki, e, yarmadıya yarmadadan adaya çevrildikdə bu atları aparmaq mümkün olmayıb və bunlar belə desək artıq ev atlarından, əhəlləşdirilmiş atlardan vəhşiatlara çevriliblər. Ümumiyyətlə təbiəti çox səngindir və adanın bir hissəsi səfələrimisə qızıl ağac qoruğunun arasından düşür, əraçdən düşür və quşlarla bağlı yəni qışda bir çox quşlar, ördəklər və digər köçəri quşlar, yəni qalan quşların əksəriyyəti bu adada otururlar, burada yaşayırlar. Yerə gəlmişkən toxunduğumuz mövzu da çox bəşəri mövzudur. Əslində Qoca və Dəniz məsələn belə bir məşhur əsər vardı Həli. və elə birin ki, o həmin o əsərin elə birin daha müasir və yeni dövrdən baxış yanaşmasını təqdim edirsiniz. Və bax bu festivalın onlayn formatda keçirilməsi ilə bağlı biz artıq festivalın rəsmi saytında da bu məlumatlar var. Ümumiyyətlə bayaq da qeyd etdiniz ki, bəli, dünyada pandemiya şəraitinə görə Demək olar ki, aksər festivallar artıq onlayn şəkildə keçirilir. Ümumiyyətlə onlayn şəkildə keçirilsə də, hansı proqramlarda iştirak etmək nəzərdə tutulubdu? Yəni orada yəqin ki, filmin siz özünüz təqdim edəcəksiniz onlayn şəkildə. Başqa nələr nəzərdə tutulub? Məsələn, hal-hazırda onu deyə bilərəm ki, artıq dediyim kimi proqram 5 gündür açıqlanıb. İlkin olaraq ə əgər oflayn deyil onlayn olsa video müraciətlərimiz artıq hazırlanır. Yəni hazırlanır bəli Aha. biz bu şənbə video müraciəti verməliyik. Digər tərəfdən isə artıq belə deyək bu festivalın özü eyni zamanda böyük bir marketdir. Böyük əlaqələr qurmaq olar. Əgər bunlar da onlayna keçsə, əlbəttə həm bizim Poyşalı tərəfdaşımız olan bizim satış Menecerlərimiz bununla məşğuldur və əlbəttə ki, prodüserlər artıq ilkin danışıqları aparırlar ki, digər festivallara və daha çox ö, belə deyək, Ölkə Niderland ərazisində yayılması üçün daha çox cəhdlər göstərilirlər. Aha. E, Fəriz Məmməd, deməli, əsasən filmin istehsalı əlbəttə ki, yaradıcı prosestdən savayı həm də istehsalatdı, həm də maddi tex-texniki bazadır, belə deyək. Və əlbəttə ki, burada Mən qeyd eləmiyə bilmərəm ki, siz Azərbaycan Film Kinostudiyasının direktoru olaraq da ə, texniki bazanın yenilənməsi məsələsinə ə, üstünlük verirsiniz və bu əslində vacibdir. Çünki elə ə, bizim efirdən də kinematoqrafiya şöbəsinin müdiri Rüfət Həsənov tələ yanvar ayında burada qonaq olarkən bildirdi ki, ə, artıq Azərbaycan Film Kinostudiyası 40 ildən sonra ilk dəfədir ki, ə, yeni bir parkla ə e, demək avadanlıq parkı ilə təmin olmağa başlayıbdı. Onda hələ təzə başlamışdı e, həmin müddətdə e, avadanlığın əldə olunması və artıq son postlarınızdan da görünür ki, doğrudan da ən müasir avadanlıqlarla Azərbaycan Film Kinostudiyasının avadanlıq parkı zənginləşir. Bax bu e, zənginləşmə, yeni avadanlıqlar barədə istərdik məlumat verəsiz və yeni avadanlıqlar Azərbaycan Film Kinostudiyasının yaradıcı istehsalat prosesinə hansı imkanları qazandıracaq? Buyurun ə, elə çevə zonu deyim ki, əlbəttə ki, müasir dünya kinosunda ə, texnikanın rolunu mən ə, keyfiyyətli filmdə 50-50-yə qiymətləndirərdim. Çünki ə, müasir texnika, müasir çəkiliş avadanlıqları, işıq avadanlıqları olmadan ə, yaxşı ideyanı daha yaxşı eləmək bir qədər çətindir. Bu da əlbəttə ki, bizim qarşımıza qoyulmuş əsas məqsədlərdən biri idi və burada ən maraqlı nə idi? Ölkədə müharibə gedirdi. Biz bu məsələləri qaldıranda və ölkə rəhbərliyi, ə, cənab nazir, cənab prezident buna xüsusi qayğı ilə diqqətlə yanaşaraq ə, Azərbaycan film kino studiyasının texniki bazasının ə, qurulması ideyasını dəstəklədilər və bu günləri bizim iki bədii film parallel çəkmək üçün, iki sənətli film parallel çəkmək üçün texniki imkanlarımız var. İki film parallel çəkilə Bəli, bilər. Bəli, iki bədii Aha. film parallel şəkildə çəkilə bilər və bunun üçün bütün lazimi çəkiliş kameraları, lensləri İşıqları varımızdır. Əlbəttə ki, bunu gələcəkdə də inkişaf elətdirmək qarşımıza qoyulan məqsədlərdən biridir. Bu bizim ə, daha keyfiyyətli filmlər çəkməyə, digər ə, belə deyək, rentala şirkətlərdən asıllığımızı götürməyə, dövlət vəsaiti hesabına çəkilən filmlərin büdcələrinin daha səmərəliliklə istifadə edilməsinə gətirib çıxaracaq və eyni zamanda bildiyiniz kimi Azərbaycan Film Kino studiyası ə, ə digər sahələri daha inkişaf etdirə biləcək. Buradan eyni zamanda qazanc gələn qazancdan, yəni biz eyni zamanda planlayırıq ki, bu texnikaları əgər özümüz film istehsalında deyiriksə, icarə qiymətləri ilə də yəni əlavə gəlirin gətirilməsinə xidmət edəcək. Və əlbəttə bu o deməkdir ki, bizim artıq biz bu o, indiki halda olan texniki bazamızı yaxın gələcəkdə daha da möhkəmləndirəcəyik. İndi ilkin qarşımızda duran məqsədlərdən biri post production, ə, color və səs ə, studiyalarının ə, qurulması və yenilənən müasir avadanlıqla qurulması bizim qarşımızda durur. Vallah qismət eləsə yaxın gələcəkdə yəqin ki, bu məsələləri də getdikcə həll edəcəyik. Aha. Yəni post production dedikdə montaj, rəng, montaj, və, rəng və səs, və səs, ə, yəni normal. Əlbəttə ki, bunlar da bildiyiniz kimi ümumiyyətlə bu texnikavadanlıqlar və bu studiyaların qurulması çox böyük vəsaitlər tələb edir. Xüsusən də əgər biz səs studiyasını 51 səs studiyasını qurmaq istəyiriksə bu ölkədə demək olar ki mətlə Qafqazda bir e, Gürcüstanda var, bəli, bəli. bəli. və bu da bir 15 il bundan qabaq qurulmuş bir studiyadır. Hal-hazırda bu yöndə də e, biz artıq belə deyək də danışıqlar ediyik ki, e, yaxın gələcəkdə bunları edək bu işləri Aha. görək. Ə, və ə, Fariz müəmmim son olaraq yenə istərdim ki biz qeydax bizim bu haqqında danışdığımız ə, filmimizə siz qeyd elədiniz ki artıq danışıqlar gedir ki bu filmin gələcəkdə tutalım başqa festivallarda təmsil olunmasa. Amma siz orada distribütsiyada qeyd elədiniz. Mümkündürmü ki, bu film gələcəkdə, yəni Azərbaycan məhsulu olaraq başqa ölkələrə satılsa və onların telekanallarında yaxud başqa belə deyək, platformalarında nümayiş etdirilməsi üçün məsələn kommersiya tərəfində də ortaya qoyulsun? Danışıçılar gəlmir bu məsələdə. Bəli, bu mütləq şəkildədir və bu mütləq şəkildədir və prodüserlarımızın distribyusiya şirkətinin qarşısında, Polşa distribyusiya şirkətinin qarşısında qoyduğu əsas vəzifələrdən biridir və elə Rotterdamdan sonra biz artıq yeni dəvətləri, festivallardan alırıq. Ha, dəvətlər gəlir. Bəli, artıq dəvətlər ha. gəlir Rotterdam festivalından sonra. Satışla da bağlı əlbəttə ki, danışıqlar gedir. Yəni film eyni zamanda Rəhmətli Aidin Dadashov demiş, əmtədir və bunu Dəli. pula çevirmək lazımdır. Bəli. Prodüser ideyanı əmtəyə çevirən şəxs. Həmişə elədir. Və bu baxımdan da mən hesab edirəm ki, bu filmin yaxın gələcəkdə müxtəlif kanallarda, televiziyalarda və platformalarda satış xəbərlərini də əlbəttə ki, eşidəcək. Azərbaycanda necə nümayiş? Azərbaycan yerli platformalarında və ya televiziyada festival strategiyasına uyğun olaraq biz yəqin ki, gələn il yerli Bir tamaşaçılara göstərəcəyik. Əlbəttə ki, kinoteatrların bağlı olduğu üçün milli premyera anda edə bilmirik. Hesab edirəm ki, ilin sonu, inşallah, və ya gələn il əvvəlində az yerli tamaşaçılarımız da filmə baxmaq imkanı qazanacaq. Fəriz məmə təşəkkür edirik studiyamıza gəldiyinizə görə və sonuncu filmi haqqında belə ətraflı məlumat verdiyinizə görə və əlbəttə ki sizə qarşıda gələn bu yarışmada uğurlar diləyirik və əminik ki Azərbaycanı bu film layiqincə təmsil edəcək. Yəni uğurlar qazanacaq, mükafatlar alacaq. Nəinki Rotterdamda başqa beynə xalq filmli festivallarında da eyni zamanda Azərbaycan filminin də bax qeyd etdiyiniz o məsələ üzrə, yəni Avadanlıq parkının yenilənməsində sizə davamlı uğurlar diləyirik. Təşəkkür edirəm mən də dəvətiniz üçün, təşəkkür edirəm Azərbaycan kinosuna ayırdığınız ayrıld vaxt üçün. Sağ olun. İnşallah bir daha. Qeyd edək ki, bu ilin iyun ayının 2-sindən 6-sına qədər Qrualter damda keçiriləcək beynalxalq film festivalında Azərbaycanın sonuncu təsnədli filmi təmsil edəcək və bizim də ilə həmsöhbətimiz sonuncu filminin rejisyoru və ssenariyyə müəlliflərindən biri Faris Əhmədov idi. Salamat qalın.